Bir neçə gündür Azərbaycanda cəmiyyət arasında, vəkillər arasında və ictimaiyyət nümayəndələri arasında bir müzakirə aparılır. Hansı ki, məhkəmələrdə vəkillərin və iddia qaldıran şəxslərin və digər şəxslərin hüquqi varislərinin, təmsilçilərinin 500 manat məbləğində cərimələnməsi məsələsi gözlənilir, bu qanun layihəsinin tətbiqi gözlənilir. Nəyə hesablanıb bu qanun layihəsinin tətbiqi və beynəlxalq praktikada belə bir proses varmı? Valla sizi salamlayıram, tamaşaçıları salamlayıram və qeyd edim ki, bu məsələyə hər kəs öz fərqli prizması ilə yanaşır. Mənim yanaşmam ondan ibarətdir ki, bu vətəndaşın və ümumiyyətlə məhkəmədə tərəf olan vəkilin hüquq və azadlıqlarının qısıtlanmasına hesablanmış bir belə deyək, qanun layihəsidir. Burada belə çıxır ki, qanunsuz və yaxud da ki, müddəti uzatmaqla bağlı və yaxud da ki, digər işlərlə bağlı şikayətləri və yaxud vəsadətləri yalnız vəkillər verir. Yox, əslində, düzdür, bu mülki prosesiyal məcəlliyə edilmiş dəyişiklikdir. Ancaq cinayət prosesiyal qanunvericiliyində də belə hallar ola bilər ki, prokuror hər hansı bir işi uzatmaq üçün müəyyən vəsadətlər versin, şikayətlər versin, onda prokurora niyə tətbiq olunmur bu qanun? Yəni, burada düzdür, bir daha qeyd edirəm ki, bu mülki prosesiyal məcəlliyə edilən dəyişiklikdir. Ancaq buna baxmayaraq, bu cür hallar cinayət prosesində də baş verə bilər, o zaman belə prokurora da tətbiq olunsun. Bu, əgər bir tərəfli qaydada olursa, təbii ki, həm vətəndaşın, həm də hüquq müdafiəçiləri olan vəkillərin hüquq və azadlıqlarının qısılanmasına səbəb olur. 2018-ci ilin dekabr ayının 1-də ölkədə nümayəndəlik institutu ləğv olundu. Nümayəndəlik institutu ləğv olunanda məqsəd kimi göstərdilər ki, yüksək keyfiyyətli hüquqi yardım göstərmir nümayəndələr. Ancaq baxırdıq ki, bir aydan, iki aydan sonra həmin məsələ, həmin nümayəndələr vəkillər kollegiyasının üzvü oldular. Bu, yaxşı bir haldır. Vəkilliyin sayının artması, vəkillər kollegiyasının üzvünün sayının artması bu, yaxşı bir haldır. Ancaq burada bu əsaslandırma öz təsdiqini tapmadı. Cəmiyyət arasında artıq belə bir fikir formalaşdı ki, vəkilləri bir növ qısma boğmaya, çərçiviyə saldılar. Çərçiviyə saldılar ki, nə qədər müstəqil düşüncəli vəkil olsa da özündə bir nigarançılıq yaranır. O nigarançılıq şəxsən düzdür. Mən nə qədər müstəqil düşüncəli bir vəkil olsam da, təvazökörlükdən uzaq olsa da, mən müstəqil fikrimi deməkdən çəkinməyən bir adamam. Ancaq buna baxmayaraq, yenə də məni kimi adamda belə bu, belə deyək də, bir nigarançılıq yarandı ki, əşir, mən vəkillər kollegiyasından çıxarılaramsa, iş tapmaq çətin olacaqdır və bu baxımdan biraz təsir elədi. Nigarançıq yarandısa artıq müstəqilliyə və azadlığa təsir eləmiş oldu. Az da olsa təsir elədi. Bu da baxmayaraq ki, çoxsaylı vəkillər artıq həmin qanun layihəsi tətbiq olunandan sonra azad şəkildə fikir bildirə bilmədilər, mətbuata çıxmaq qısıtlandı və konkret olaraq müdafiə etdiyi şəxslərin məsələsini ictimailəşdirməkdə belə deyək də, biraz geri çəkildilər. Ancaq cənab prezidentin özü də hər çıxışında deyir ki, məsələləri ictimailəşdirin, hüquq və azadlıqlarınızın pozulduğunu hiss edirsinizsə, bu məsələni ictimailəşdirin. Bu ictimailəşdirməkdən niyə qorxurlar, niyə çəkinirlər, nəyə görə çəkinirlər? Əslində, siz qanunun icrasını düzgün tətbiq etsəniz, burada çəkinəcək heç nə yoxdur. Vətəndaş səhvdirsə, vətəndaşın vəkili səhvdirsə, siz açıq aydın deyə bilərsiniz ki, bax, burada sizə səhvsiz mövqə qoyur ortaya, qarşı tərəfin mövqəyini də qoyur ortaya. Mətbuat haqqında, kütlə müqaviməsi vasitələri haqqında qanunda da bu öz əksini tapdı ki, vətəndaşın mövqəyi də və qarşı tərəfin mövqəyi də əks olunmalıdır. Deməli, burada nə idi məsələ? Məsələ ondan ibarət idi ki, vəkillərə təzyiq üsulu müəyyən bir çərçivəyə salınsın. Necə ola bilir? Sual yaranır. 8-ci sinifi belə qutarmayan, uzaq dağ kəndində heç bəlkə də ümumiyyətlə heç bir təhsil almayan ata, ana, qardaş, bacı sənin hüquqlarını məhkəmədə keyfiyyətli şəkildə müdafiə edə bilir, ancaq ali təhsilli hüquqşünas edə bilmir. Mən o vaxtda belə bir təklif etmişdim ki, necə ki, tip sahəsində olduğu kimi hüquqşünaslara bu sahə üzrə lisensiyalar verilsin. Məsəl üçün, asan xidmət,
həmin hüquqşünaslara lisensiyalar versin və lisensiya əsasında sahibkarlıq fəaliyyəti göstərsinlər və lisensiya şərtlərini pozarlarsa lisensiyası ləğv olunsun. Necə ki, tibb sahəsində bu var. Ancaq çox təəssüflər olsun ki, bu təklifimiz də nəzərə alınmadı. Yenə də qeyd etdiyim kimi, söhbət orada vətəndaşa yüksək keyfiyyətli hüququn təmin edilməsindən yox, vəkillərin azadlıqlarının və müstəqilliklərinin əlindən alınmasına hesablanmışdır. Bu da eyni bir ssenarinin davamıdır, mən belə hesab edirəm ki. Bu, ölkədə aparılan məhkəmə hüquq islahatlarına böyük bir zərbədir. Necə ola bilər ki, məhkəmə necə müəyyən edəcəkdir ki, mənim bu vəsadətim əsaslıdır, əsassızdır? Əgər həmin məhkəmənin tətbiq etdiyi cərimədən mənim şikayət vermək hüququm yaranır. Avtomatik olaraq bu prosesi hakim özü uzatmış oldu. Mən apellyasiya məhkəməsinə həmin cərimənin tətbiqindən şikayət verdim. Bəlkə apellyasiya məhkəməsi belə qənaətə gəldi ki, mən haqlıyam və mənə tətbiq olmuş cəriməni məhkəmə ləğv elədi. Və birinci instansiya məhkəməsi nə etmiş oldu? Həm mənim vaxtımı aldı, həm məhkəmə prosesimi uzatdı, həm də belə deyək də vətəndaşın hüquqlarını ciddi şəkildə pozdu və özü avtomatik olaraq qanunu pozan oldu. Necə oldu? Məhkəmə, apellyasiya məhkəməsi təbii ki, mənim cərimə ilə bağlı tətbiq elədiyim, tətbiq olunmuş qərardan şikayət verəndə avtomatik olaraq məhkəmə bütün işi tələb edəcəkdir hakimdən və bu da vaxt uzanmasına səbəb olacaqdır. Yəni, iki məqamda belə bir tətbiq olması ki, özəl layihənin, qanun layihəsinin müzakirəsi, müzakirə buraxılması və tətbiq olunması nəyə hesablanır? Çünki biz 2019-cu ildə ölkə başçısının məhkəmə hüquq islahatlarla bağlı sərəncamını da gördük, lakin biz hələ ki onu ciddi hiss edə bilmirik, nə cəmiyyətdə, nə digər qurumlarda, təşkilatlarda, indi bilmirəm, vəkilə bunu hiss edir yoxsa yox. Yəni, iki məqamda belə bir qanun layihəsi kimi və nəyə lazım, nəyə xidmət edir bunun tətbiqi? Bunu ən çox açıq bizim fikirlərimiz ola bilər bununla bağlı. Konkret olaraq nəyə hesablandığını bu, belə deyək də, yersiz qanun layihəsini irəli sürənlərdən soruşmaq lazımdır, nəyə əsaslanıbdır bu. Bu, deyirlər ki, əsaslandırmalar ondan ibarətdir ki, güya ki, məhkəmə prosesinin süni şəkildə uzadılmasının qarşını almaqdır. Ancaq mən qeyd elədim ki, artıq məhkəmə özü tərəfə cərimə yazmaqla tərəfin həmin qərardan şikayət vermək hüququ yaranır ki, o hüquqda yarananda avtomatik olaraq məhkəmə prosesi uzanmış olur. Bu, əsaslandırma hesab edirəm ki, əsassızdır. Bayaq qeyd elədiyim kimi, nümayəndəlik institutunun ləğv olunmasının ardıcıl davamıdır ki, vəkillərin bir az da müəyyən çərçivəyə salınmasıdır. Bununla bağlı biz vəkillər düzdür, çox geniş bir kütlə halında olmasa da, məsəl üçün 2000-ə yaxın vəkil var. O vəkillər içərisində bu məsələyə etiraz səsini qaldıran azdır. Ancaq baxmayaraq ki, etiraz səsi uzaldanlar içərisində Vəkillər Kollegiyasının rəyasət heyətindən təmsil olunan şəxslər də var. Hətta səhv eləmirəmsə, hürmətli Vəkillər Kollegiyası sədri Anar müəllim də bu məsələ ilə bağlı etirazını bildiribdir ki, yəni bu bir əsassız bir təklifdir. Bax, qeyd etdiyim kimi, bu, vəkillərin müstəqilliyinin və azadlığının qısıtlanmasına hesablanmış bir qanun layihəsidir. Mən belə hesab edirəm. Və beynəlxalq təcrübə ilə bağlı bayaq sual vermişdim. Beynəlxalq təcrübəni mən bu cür qiymətləndirirəm ki, beynəlxalq təcrübədə fərz edək ki, Almaniyada belə bir var. Almaniyadakı ədalət Azərbaycanda varmı? Ədalətli məhkəmə sistemi. Almaniyadakı yaşayış səviyyəsi Azərbaycanda varmı? Almaniyadakı digər kriteriyalar varmı? İnsanların psixoloji durumu Azərbaycandakı ilə Almaniyadakı eynidirmi? Qanunlara hörmətlə yanaşmaq. Burada mən bir tərəfli danışmaq istəmirəm əslində, elə tək dövlət orqanlarının, dövlətin üstünə yüklənmək istəmirəm. Vətəndaşın da burada, belə deyək də, mövqeyini, psixoloji durumunu bildirmək lazımdır. Qeyd etdiyim kimi, Almaniyadakı insan düşüncəsi ilə qanunlara hörmət yanaşmaq, hürmət yanaşması ilə Azərbaycandakı yanaşma tamamilə fərqlidir. Ona görə də beynəlxalq təcrübəni tətbiq edərkən Azərbaycandakı reallıqları nəzərə almaq lazımdır. Əziz bəy, siz qeyd etdiniz söz və ifadə azadlığını. Beynəlxalq təşkilatlar bu qanun layihəsindən istifadə edib ölkədə söz və ifadə azadlığının boğulması və hazırlanması hesabatlarda Azərbaycan sözü ifadə azadlığına görə daha geriyə düşməsi
Yəni, nə fikirləşirsiniz bu haqda? Yəni, ola bilərmi ki, beynəlxalq təşkilatlar artıq bundan bir vasitə kimi istifadə etsinlər? Bu, son zamanlar bu dünyada baş verən geosiyasi proseslər və əsas prioritet insan hüquq və azadlıqlarının qorunması ilə bağlıdır. Bu, Avropada keçirilən böyük zirvə toplantısındakı dövlət başçılarının da əsas prioriteti insan hüquq və azadlıqlarının təminatı ilə bağlı dövlətlər, ölkəlik götürən dövlətlər qarşısında bu ölkəliklərin ciddi şəkildə rəayət olunması tələbi qoyuldu və elan olundu. Və bu öhdəliyi götürən dövlətlər adətən bu tipli hallarda daha yumuşalıcı qərarların qəbul olunmasına getməlidirlər ki, bu bir qızıq yaratmasın, əməkdaşlıq elədiyimiz beynəlxalq təşkilatlarda bir qızıq yaratmasın. Amma əksini görürük, görürük ki, yox, bu cür deyil. Siz bayaq qeyd elədiniz, məhkəmə hüquq sistemində aparılan islahatlarla bağlı 3 aprel 2019-cu ildə qanun qəbul olunub, cənab prezidentin fərmanı oldu. Cənab prezidentin fərmanı düzdür, nə qədər tövsiyə xarakterli daşısa da, ancaq dövlət başçısı statusun baxımından həm də bir tapşırıqdır. Bu cür tapşırıq olduğu halda belə bir qərarların qəbul olunması həmin elə fərmanın ruhuna ziddir. Mən hesab edirəm ki, düzdür, biz hiss eləmirik. Hiss eləməliyik, ona görə hiss eləmirik ki, Azərbaycanda yetəri sayda məhkəmə sistemində çatışmamazlıqlar var, korrupsiya halları var və ədalətsiz qərarların şahidi oluruq. Hər hansı bir ölkədə bir ədalət yoxdursa, orada inkişafdan, mərhəmətdən söhbət gedə bilməz ki, bunların hamısı da vətəndaşın sosial rifahına, yaşayış səviyyəsinə təsir edən haldır. Əslində, yenə də mən ədalətli danışsaq, son 3-4 ay ərzində məhkəmədə, mülki kollegiyada, xüsusən də mülki kollegiyada nisbətən ədalətli qərarların şahidi oluruq. Xüsusən də bu ali məhkəmədə bu cür halların şahidi oluruq. Ancaq nəzərə çarpacaq dərəcədə deyil. Yəni, barmaqla sayılacaq dərəcədə hallardır. Amma biz bunu bu cür gözləmirik. 2019-cu ildə o sərəncam qəbul olunanda biz hesab edirik ki, artıq məhkəmələrdə hər şey şəffaf olacaq, ədalət olacaq. Hər hansı bir ölkədə ədalətli, şəffaf araşdırma yoxdursa, burada belə bir qərarların qəbul olunmasını, belə bir qanun layihələrinin verilməsindən hesab edirəm ki, yaxşı deyil. Əslində, biz niyə görə narahatıq? Əsas narahatçılığımızın bir səbəbi də həmin qanun layihəsi Milli Məclisdə müzakirə olunur. Milli Məclisdəkilər xalqın təmsilçiləridirlər. Baxanda təbii ki, hər bir qədər bilirik ki, Milli Məclisdə qeyri-legitim parlament qanunların müzakirəsində çıxar, aparır. Yox, qeyri-legitim deməyək. Əslində təsdiq olunmuş qanun layihəsi, təsdiq olunmuş Milli Məclisdir. Ancaq Milli Məclis xalq tərəfindən seçilibdir mi? Yoxsa yox, o hissəsinə biz toxunuruq. Xalqın səsini uğrayan deputat xalqın əleyhinə qərar verəcək. Təbii ki. Əleyhinə qərar verəcək. Bizim narahatçılığımız ondandır. Əgər xalqın seçdiyi deputat olsa, mən hesab edirəm ki, əgər bu qanun qəbul olunacaqsa, deməli, xalqın rifahı üçün qəbul olunacaqdır. Ancaq biz onu görmürük. Milli Məclisdə oturanların 99%-i seçilməyib, təyin olunan deputatlardır. Yəni, bu insanlar da, bu kütlər də xalqın əleyhinə bir qərar qəbul edəcək. Onlar sadəcə olaraq knopkanı basacaqlar. Əzbi, bir məsələ mən toxunmaq istəyirəm. Məhkəməyə təqdim olan iddiaların rüsumlarının da artırıldığını biz gördük. Siz qeyd etmişdiniz ki, 10-30 manat arasındaydı səhv etməmişsə, bunlar bilək əvvələr. Amma indi biz müsahibədən öncə bir araşdırma apardıq. Bu rüsum 50 min manata qədər qalxır. Açıqı bir qədər təcrübələnəsi və affekt vəziyyəsinə düşəsi bir haldır. Bu rüsumların bu qədər qaldırılması nəyə xidmətdir? Yəni, vətəndaş məhkəməyə müraciət etməsi bunun hüququdur, lakin qarşısında bir 50 min manatlıq rüsumu görəndə o vətəndaş nə edəcək? Yəni, bu nəyə hesablamış sizin fikrinizcə? Azərbaycan Respublikası Konstitusiyasının 60-cı maddəsində yazılır ki, hər kəsin məhkəməyə müraciət etmək hüququna təminat verilir. Təminatı verən dövlətdir. Əgər bir vətəndaş fərz eləyək ki, bir misalla sizə, fərz eləyək ki, babasından hər hansı bir mülk qalıbdır
dəyəri 500 min manat dəyərində bir mülk qalıbdır. Bu 500 min manat dəyərində mülk, amma özü də kirayədə yaşayır. Gəlib iddia qaldırmalıdır. Bu 500 min manatlıq mülkə görə ödəyəcəyi dövlət rüsumunun məbləği elə bir səviyyə gəlir ki, həm vəkilə ödədiyi qanarlar, həm o məbləq belə deyək də, vətəndaşda mümkün deyil ki, olsun. Yəni, indiki sosial vəziyyətdə mümkün deyil ki, olsun. Bunu bu cür tətbiqi olsaydı daha yaxşı olardı ki, ilkin olaraq orta statistik Azərbaycanlının gəlirinə uyğun olaraq dövlət rüsumu müəyyən olunsun. Vətəndaşın qaldırdığı iddia təmin olunarsa, ondan müəyyən bir məbləğdə əlavə dövlət rüsumunun tutulması vətəndaşın rahatladardı. Və bir də bir məsələ var ki, bu cür qanunların tətbiqi Azərbaycanda məhkəmə sistemində mümkün deyil. O ölkədə olmalıdır ki, o ölkədə məhkəməyə inam, etimad ən yüksək səviyyədə olsun. Çox təəssüflər olsun ki, Azərbaycanda məhkəmələrə etimad çox aşağı bir səviyyədədir. Mən deyərdim ki, çıxaq, sorğu aparsaq, heç kəs deməyəcək ki, mən məhkəməyə inanıram. Çünki məhkəmədə qeyri-obyektiv qərarların sayı həddindən çoxdur. Baxmayaraq ki, obyektiv qərarlarında şahid oluruq, Allah ərəfi danışsaq ki, oluruq. Ancaq onlar qeyri-obyektiv qərarların içərisində o qədər azlıq təşkil edir ki, gözə görsənmir.